Spirt əsaslı ağız yaxalayıcılarının təhlükəsizliyi ilə bağlı müzakirələr yenidən gündəmə gəlib. Son elmi araşdırmalar göstərib ki, bu məhsulların ağız boşluğu xərçəngi ilə birbaşa əlaqəsi sübut olunmasa da, onların uzun müddətli və tez-tez istifadəsi bəzi risk faktorlarını gücləndirə bilər. Mövzu ilə bağlı cərrah stomatoloq doktor Borisa Turan STV xəbərə danışıb. Həftədə bir dəfə normal, yəni ağız boşluğunuz normaldır, fırçalayırsınızsa, həftədə bir dəfə onu 20 saniyə içində ağızda yaxalayıb tüpürüb və 10 dəqiqə heç bir şey yemədən, içmədən bunu uygularsanız kifayətdir. Əgər həkim məsləhəti olsa, bəzən biz o xəstəyə bir həftə, bəzən 2 həftə bunu davam eləmək istəyirik. Amma yəni həkim məsləhətsiz, yəni bunu alım, mən hər gün bunu yaxalayım. O yaxşı deyil. Niyə? Çünki ağzın təbii mikroflorasını da aradan aparır bir müddətdən sonra və ağızda quruluq hissi yaradır. Mütəxəssis spirtli ağız yaxalayıcılarının yalnız həkim məsləhəti ilə və məhdud müddətdə istifadə olunmasını tövsiyə edir. Alternativ olaraq spirtsiz və daha yumşaq tərkibli məhsulların seçilməsi ağız sağlamlığının qorunması baxımından daha təhlükəsiz hesab olunur.